1934-35-ci illərdə gənc memarlar Mikail Hüseynov və Sadıq Dadaşov Böyük Dəniz, indiki Bülbül Prospekti və 28 aprel, indiki 28 may küçələrinin kəsişmələrində simmetrik vəziyyətdə yerləşən iki binanın layihəsini hazırladılar. Sol tərəfdə yerləşən bina İncəsənət Kinoteatrı, sağ tərəfdə yerləşən bina isə Respublika Yeyinti Sənayesi Komitəsinin binası idi. Binanın tikintisində antik Yunan elementlərindən istifadə edilir. Hətta binanın fasadına iki idmançı heykəli də qoyulur. Bir gecə şəhərdə gəzən gənclər bu çılpaq heykəllərə paltar geyindirirlər. Həmin günün səhəri bütün şəhər bu hadisəyə gülürdü. İncəsənət Kinoteatrı Azərbaycanın sovetləşməsinin 20-ci il dönümü ərəfəsində şəhər sakinlərinin istifadəsinə verilir. Kinoteatrda 3 zal var idi. Yay, qış zalları və tədbirlərin keçirilməsi üçün zal. 1939-cu il 25 dekabrda kinoteatrda ilk dəfə rejissor Victor A. Simont'un 4-cü Periskop filmi nümayiş olunur. Müharibə illərində yay zalını silahlı əskərlər mühafizə edirdilər. Müharibənin sonuna yaxın kinoteatrda Rus və Azərbaycan dillərində Arşın Malalan filmi nümayiş etdirildi. 1947-ci ildə kinoteatr Nizami Gəncəvinin şərəfinə Nizami Kinoteatrı adlandırılır. 1974-cü ildə bina 7-ci Ümumi İttifaq Kinofestivalına ev sahibliyi etməyə hazırlaşır. Buna görə də burada əsaslı təmir işləri aparılır. Binanın fəsadı çəhrayı rəngə boyanır. Sağ küncündə gecələr işıqlanan metal şar, qlobus qoyulur. 1975-78-ci illərdə binanın qarşısında yeraltı keçid tikilir. Fasadda qoyulan idmançı heykəllərinə əvvəlcə milli paltar geyindirilir. Daha sonra bu heykəllərin əvəzinə Nizami Gəncəvinin heykəli ucaldılır. 1990-cı ildə kinoteatrın yay zalı bağlanır. Sovet hakimiyyətinin süqutundan sonra isə binada ticarət, yaşa obyektləri fəaliyyət göstərirdi. 2005-ci ildə əsaslı təmirə ehtiyacı olan qış zalı da bağlanır. Prezident İlham Əliyevin Azərbaycanda kino sənətinin inkişaf etdirilməsi haqqında sərəncamına əsasən Nizami Kinoteatrı əsaslı şəkildə təmir edilir. 2011-ci ilin noyabr ayında Prezident İlham Əliyev və birinci xanım Mehriban Əliyevanın iştirakı ilə kinoteatr binasının təmirdən sonra açılışı baş tutdu. Hazırda Nizami Cənubi Qafqazın ən böyük kinoteatrlarından biridir.